1917-ci il oktyabr çevrilişi və hakimiyyətə kommunistlərin gəlməsi zamanı yaranmış vəziyyətdən istifadə edən erməni millətçiləri və onların cəmləşdiyi Daşnak Üstün Partiyası Bakıda və digər yerlərdə azərbaycanlılara qarşı mitinglər keçirməyə başladılar. 1918-ci il mart ayının 30-da erməni kilsəsi yanında toplaşan Daşnak dəstəsi müsəlmanlara ilk atəş açdı. Mart soyqırımı zamanı təkcə Bakıda 12 mindən çox adam qətlə yetirildi. Bolşevik Daşnak dəstələrinin bu vəhşilikləri yalnız Bakı ilə bitmir. Onlar Azərbaycanın müxtəlif qəzalarında soyqırımı davam etdiriblər. Tarixən başımıza müxtəlif müsibətlər gətirən ermənilər 1918-ci ilin mart ayında da növbəti dəfə xalqımıza qarşı soyqırım törətdilər. Onların soyqırımına məruz qalan ərazilərimizdən biri də Qubadır. Erməni qəsbkarlarının Qubada törətdiyi vəhşiliklər nəticəsində 16 min dinc sakin qətlə yetirilib. Bundan başqa yüzlərlə ev, 167 kənd, 26 məscid və digər tikililər dağıdılıb. Təkcə Quba şəhərində 3 min sakin etnik tərkibinə görə xüsusi qəddarlıqla öldürülüb. Öldürülən insanların bir hissəsi su quyularına doldurularaq üzəri torpaqla örtülüb. Gələn ermənilər hansı ki Quba ərazisinə Hamaz Aspın rəhbərliyi ilə gəlmişdilər. O, bu hadisələrin başında təşkilatçısı onları həyata keçirən Şamiyan idi, Bakı Sovetinin rəhbəri. Və Hamaz As Qubaya gəldikdən sonra 9 gün ərzində Quba qəzasında soyqırımı həyata keçirmişdir. O cümlədən Quba şəhərində. Və 4 gün ərzində ölənlərin yığılmasına belə icazə verməmişdi. Eyni ilə erməni xisləti həmin dövrdə də özünü göstərirdi. Belə ki, 4 gün ərzində öldürülən insanların qulaqları, burunları, gözləri çıxardılmışdı. Müəyyən işgəncələr onların üzərində həyata keçirilmişdi. Erməni soyqırımı Quba şəhəri ilə yanaşı rayonun kəndlərini də əhatə edib. Qətliyam xüsusən böyük yaşayış məntəqələrində həyata keçirilib. Bura Alpan kənd qəbirsanlığıdır. 1918-ci ilin mart soyqırımı zamanı Qubada hücuma məruz qalan kəndlərdən biri də Alpandır. Ermənilər bu kənddə dinc əhalini qətlə yetirməklə yanaşı qəbirləri, eyni zamanda 16-cı əsrə aid olan Subaba türbəsini də məhv etmişlər. Erməni quldur dəstələri vandalizm aktlarını törədərkən xüsusi məqsəd güdürdülər. Onlar həm xalqın özünü, həm də tarixini silmək niyyətində idilər. Bu tarixi abidələrin olması xalqın burada yaşamasını sübut edən faktlardan biridir. Ona görə də ermənilərin əsas məqsədi də bu idi. Və bu qəbir abidələrini dağıtmaq. Yəni o bilirsən biz bilirik müharibə zamanı mülki insanların ölməsi bunlar hamısı cinayətdir. Amma ermənilər ölümdən də əlavə gördüyümüz belə bir tarixi abidələrə qarşı da vandalist hərəkətlər ediblər. Belə bir qırğınlar, belə bir dağıntılar törədiblər. Qubada törədilən qırğınlar zamanı yerli sakinlərlə yanaşı, burada yaşayan azsaylı xalqlar da qətlə yetirilib. Soyqırıma məruz qalanlar arasında qırmızı qəsəbədə yaşayan yəhudilər də var. Bu soyqırım hadisəsi burada yaşayan bütün xalqlara demək olar ki, toxunub bu cümlədən yəhudilərə, burada yaşayan dağ yəhudilərinə. Mən onu deyə bilərəm ki, o vaxtı mənim babam da məcbur olub öz ailəsini götürüb buradan qaçsınlar. Bu hadisələr belə bir yazıçı var idi, Rövşən Abdullayev. Rövşən Abdullayev öz kitabında bu hadisələri belə təsvirin verib və onun kitabında hətta yahudilərin adlı siyahısı var o hadisələrdə, o illərdə vəfat edən, şəhid olan yahudilərin. Uzun illər erməni vandalları törətdikləri terror əməllərini örtbasdır etməyə çalışsalar da, həqiqət gec də olsa üzə çıxır. 2007-ci ilin aprel ayının birində məhz bu ərazidə aparılan qazıntı işləri zamanı kütləvi məzarlıq aşkar edilir. Aparılan tədqiqatlarla sübut olunur ki, həmin sümüklər 1918-ci ildə erməni qəsbkarları tərəfindən qətlə yetirilən dinc əhalinin skeletləridir. Məhz bu hadisədən sonra ərazidə kompleks inşa edilir. Belə ki, 30 dekabr 2009-cu ildə Prezident İlham Əliyev erməni millətçilərinin Azərbaycana qarşı ərazi iddialarını və təcavüz siyasətini, qanlı cinayətlərini dünya ictimaiyyətinə çatdırmaq və soyqırım qurbanlarının xatirəsini əbədləşdirmək məqsədi ilə Quba şəhərində soyqırım memorial kompleksi yaradılması haqqında sərəncam imzaladı. 2013-cü il sentyabrın 18-dən isə Quba soyqırımı memorial kompleksi istifadəyə verildi.
Quba Soyqırım Memorial Kompleksi erməni vəhşiliyinin bariz nümunəsidir. Məhz buradakı sənədlər və fotoşəkillərlə də sübut olunur ki, erməni qəsbkarları dinc əhalini necə vəhşicəsinə qırıblar. 3,5 hektar ərazisi olan kompleks 5 hissədən ibarətdir. Buradakı hər bir abidə xüsusi simvolik məna daşıyır. Kütləvi məzarlıq ərazisindəki abidə həmin vaxtı qətlə edilən insanların xatirəsinə bədləşdirir. Yəni biz həyətdə görürük simvolik qəbirlər, balacalar, uşaqlar, orta yaş və qocalar. Burada hər bir yaş qrupu insanlar yəni qeyd olunur, göstərilir. Çünki o vaxt ermənilər yəni uşaq, qadın, kişi, yaşlı, cavan bilmədən hər kəsi amansızcasına öldürmüşlər. Məhz buradakı simvolik qəbirlər də həmin insanların göstəricisidir. Almaq ağacı isə Qubanın simvolu həm də həyatın davamiyyəti kimi götürülür. Muzeyin görünüşü isə yerdən çıxmış iki qılıncı əks etdirir. Bu, ondan xəbər verir ki, erməni nə qədər vəhşiliyini yerə bastırmağa çalışsa da, həqiqət keçdəz üzə çıxır. Mərkəzdə siz qara mərmər görürsünüz, bu onu yəni, xarakterizə edir ki, Azərbaycanda 50 minən çox insan qətlə etilir, həmin insanların xatirəsinə bədləşdirir. Üzərində tikanlı məftil, əl cizgilər, üz cizgilər bu soyqırımın yəni, belə deyək, amansızcasına olması ilə xəbər verir. Müstəqil dövlət olaraq bugün dünyaya qapı açdığımız zamanda tariximizin hər bir səhifəsi bizə ibrət dərsi olmalı, tariximizi unutmamalı və ondan vaxtında düzgün nəticələr çıxarmalıyıq. Azərbaycan xalqının mənəviyyatına, milli qüruruna və mənliyinə böhtanlar atan, siyasi və hərbi təcavüz həyata keçirən ermənilərin bu vəhşiliklərinin dünya ictimaiyyətinin diqqətinə çatdırılması yönündə hər vaxt çalışmalıyıq.